Sumqayıtda daha bir küçənin asfaltlanması üçün işlərə başlanılıb. Niyazi küçəsində köhnə asfalt örtüyü qaşınaraq frezlənir. Hal-hazırda cari ildə Sumqayıt şəhərində bir çox küçə və prospektlərində asfalt örtüyünün təmir işləri nəzərdə tutulmuşdur. Bugünə kimi şəhərin bir çox küçələrində artıq işlər başa çatmışdır. Qeyd etmək istəyərdim ki, şəhərin Bakı küçəsində, Bədəlbəli küçəsində, Axundov küçəsində işlər yekunlaşmışdır. Hal-hazırda durduğumuz ərazi şəhərin Niyazi küçəsidir. Ümumilikdə 40 min kvadrat asfalt örtüyünün təmiri bu küçədə nəzərdə tutulubdur. İşlər artıq hazır işlərinə başlanıbdır. Yaxın günlərdə şəhərdə olan digər küçələrdə də işlərimiz başlanılacaqdır ki, cari ilin sonuna kimi nəzərdə tutulmuş şəhərdə bu il təmiri nəzərdə tutulmuş 130 min kvadrata yaxın olan sahənin asfalt örtüyü başa çatdırılacaqdır. Bütün bunlarla yanaşı şəhərin digər mikrorayon və məhəllələrində də asfalt örtüyünün təmir işləri aparılır. Ondan başqa cənab prezidentimiz İlham Əliyevin məlum sərəncamıyla əlaqədə olaraq şəhər ətrafı bəzi mikrorayon məhəllə qəsəbələrdə olan işlər də artıq davam etdirilib ki, deyərdim. Yəni o ünvanla gedən işlərdə şəhərin kateci ərazisində 20-21-ci məhəllə ərazisində 20-21-ci mikrorayon ərazisində işlər tamamilə yekunlaşmışdır və hal-hazırda Şeyx Şamil küçəsində işlər başa çatmışdır və bir çox mikrorayon məhəllə və küçələr ki var ki, o sərəncamdan irəli gələn tədbirlər də yaxın zamanlara başa çatdırılacaqdır. Bildirək ki, Sumqayıt şəhər icra hakimiyyət tərəfindən hazırlanmış xüsusi proqram çərçivəsində prospekt və küçələr, eləcə də təmirə ehtiyacı olan mikrorayon və məhəllə daxili yollar mərhələli şəkildə təmir olunur.